Yay mövsümündə meyvəni həddindən artıq yedikdə pillənmə və şəkər xəstəliyinə səbəb olur. Meyvələrin tərkibindəki vitamin və minerallar sayəsində orqanizm üçün çox faydalı olsa da, sağlamlıq problemlərinə səbəb ola bilər. Sağlamlıq Elmləri Universiteti Qidalanma və Pəhriz Kafedrası İcma Qidalanması Kafedrasının müdiri Dr. Elvan Yılmaz Akyüzün sözlərinə görə, bu həddindən artıq enerji almasına, tərkibindəki təbii şəkərin yağ olaraq yığılmasına və kilo almasına səbəb ola bilər. Hər meyvənin fərqli qida maddələri və sağlamlığa təsirləri var. Ona görə də ən çox diqqət yetirməli olan məsələ qəbul edilən miqdardır. Həkim sağlam insanlara gündə ən azı 5 porsiya meyvə və tərəvəz yeməyi tövsiyə edib. Bunun 2-3 porsiyasının meyvə olduğunu bildirib. Fərdi olaraq isə qadınların gündə 2, kişilərin isə 3 porsiya meyvə istehlak etməsi kifayətdir. Meyvələr qabığı soyulmadan qabığı ilə birlikdə yeyilməlidir. Lazım gələrsə, mümkün qədər nazik şəkildə soyulmalıdır. On saatdan çox yemək yeyərək məşhurlaşan Çinli sosial şəbəkə fenomeni Pan Ziotoing canlı yayımda ölüb. Videolarında 10 kilogram yemək yeyən və sürətlə kökələn qadın son canlı yayımda vəziyyəti pisləşərək xəstəxanaya aparılıb. Həkimlərin araşdırması zamanı 24 yaşlı fenomenin qarnında deformasiyaların olduğu, mədəsinin həzm olunmamış qida maddələri ilə dolu olduğu məlum olub. Qeyd edək ki, valideynlərinə və həkimlərə qulaq asmayan gənc bundan əvvəl də çox yemək yediyi üçün bağırsaq qanaxması keçirib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev inzibati xətalar və ailə məcəlləsinə dəyişiklikləri təsdiqləyib. Bu dəyişikliklərdən sonra qohum evliliklərin nikahın bağlanmasına mani olan hallar artırılıb və yetkinliyin yaşına çatmayanların kəbinini kəsənlərin cərməsi çoxaldılıb. Belə ki, ailə məcəlləsinə dəyişikliklərdə nikahın bağlanmasına mani olan halların sırasına qardaşların və bacıların ümumi bioloji baba və nənəsi olan uşaqları, bioloji qohumluğu olan əmi və qardaş qızı, həmçinin bibi və qardaş oğlu daxil edilib. İnzibati xətalar məcəlləsində dəyişikliklərə görə isə yetkinliyi yaşına çatmayan şəxs barəsində dini kəbin kəsməyə görə fiziki şəxslər 1000 manat məbləğində cərimə olunacaq. Məcəllənin 189.3.1-ci maddəsində nəzərdə tutulmuş xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən 1 il ərzində təkrar törədilməsinə görə fiziki şəxslər 2000 manat məbləğində cərimə olunacaq və ya pozuntunu törədənin şəxsiyyəti nəzərə alınmaqla 15 gündən 1 ayədək müddətdə inzibati həbs tətbiq olunacaq. Qeyd edək ki, 16 yaşına çatmayan şəxsin valideynləri erkən evliliyinin təşkil edilməsinə görə 2000 manatdan 3000 manatədək miqdarda cərimə və ya 2 ilədək müddətdə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Yetkinlik yaşda çatmayanların toy və nişan mərasimlərini keçirənlər isə 13000 manatədək cərimələnəcək. Qanun 2025-ci il iyulun 1-dən qüvvəyə minəcək. Uşaqların planşetlərdən istifadəsi son illərdə kəskin şəkildə artıb. Xüsusilə yay aylarında uzun müddət nəzarətsiz planşet istifadəsi, yanlış vəziyyətdə oturmaq, hərəkətsizlik, duruş pozuntuları və skolioz riskini artırır. Düzgün olmayan duruş skelet sistemində problemlərə, əzələ və oynaq deformasiyasına səbəb olur. Türkiyədə qız uşaqlarında onurğa əyriliyi oğlanlara nisbətən 10 dəfə çoxdur. Bu sözləri Yalova Universiteti Tibb Fakültəsinin qurucu dekanı və prorektoru Professor Dr. Vefik Arıcan deyib. Onun sözlərinə görə, uşaqlarda skolioz son illərdə təxminən 2 dəfə artıb. Həkim iddia edir ki, uşaqların planşet istifadəsi məhdudlaşdırılmalı və nəzarətsiz istifadənin qarşısı alınmalıdır. Vefik Arıcan bildirib ki, uşaqların planşet istifadəsini izləyən və məhdudlaşdıran proqramlardan istifadə etmək vacibdir. Beyin sağlamlığı ümumi sağlamlıq üçün çox vacibdir. Pəhrizinizə müəyyən maddələr daxil etmək yaddaşı və diqqəti yaxşılaşdırır. Bu 6 qida beynimizin hər gün daha yaxşı işləməsinə kömək eləyir. Qara gilə beynin qocalma prosesini yavaşladır. Yağlı balıqlar tərkibində olan omega-3 yağ turşuları yaddaş, beyin və sinir hüceyrələrinin inkişafı üçün çox vacibdir. Onlar beyni stresdən qorumağa kömək edir. Fındıq və toxumlar, xüsusilə qoz, badam,
kətan toxumu və chia toxumu beyni dəstəkləyən qida maddələrinin böyük qaynaqlarıdır. Tünd şokolad beyin funksiyalarını yaxşılaşdırmağa kömək eləyir. İspanaq, kələm və brokoli də daxil olmaqla yaşıl yarpaqlı tərəvəzlər beta-karoten, lütein, K vitamini və folat kimi beyni gücləndirən qidalarla zəngindir. Beyin hüceyrələrində sıx şəkildə yığılmış yağ növlərinin sintezi üçün çox vacibdir. Zəncəfil isə əhval-ruhiyyəni yaxşılaşdırdığı, yeni beyin hüceyrələrinin inkişafını stimullaşdırdığı və yaddaşı artırdığı sübut edilib. Elektron siqaretlər bahalaşır. Aksis dərəcəsi alışdırılmadan nəfəsə çəkilmək üçün nəzərdə tutulmuş, tərkibində tütün və ya bərpa edilmiş tütün olan məhsulların min ədədi 14 manatdan 16 manata qaldırılıb. Bu, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2001-ci il 19 yanvar tarixli 20 nömrəli qərarı ilə təsdiq edilmiş, Azərbaycan Respublikasının ərazisinə gətirilən aksizli malların aksiz dərəcələrində edilən dəyişiklikdə əksini tapıb. Aksis dərəcəsi bir dəfəli istifadə olunan elektron siqaret, qəlyan və onların əvəzediciləri bir ədədi üçün 25 qəpikdən 2 manata qaldırılıb. Qeyd edək ki, bu qərar dərc edildiyi gündən 30 gün sonra qüvvəyə minəcək. Oğul anasına donor olub. Hacıqabul rayonu sakini 1996-cı il təvəllüdlü Elçin İxtiyaroğlu Qəniyev ölümlə üz-üzə qalan anası 1975-ci il təvəllüdlü Tamam Zakir qızı Qəniyevaya öz qaraciyərini verib. Qaraciyər çatışmazlığı, siroz diaqnozu ilə Hacıqabul rayon mərkəzi xəstəxanasında daimi həkim nəzarətində olan və müalicə alan Tamam Qəniyevanın səhhəti daha da pisləşib və ona qaraciyər transplantasiyası əməliyyatı olunması tövsiyə olunub. Yekun qərara əsasən icbari tibbi sığorta hesabına paytaxt Bakıda əməliyyat keçirən anaya öz oğlu donor olub və əməliyyat uğurla başa çatıb. Əməliyyatdan sonra hər iki şəxsin Hacıqabul rayon mərkəzi xəstəxanasında müalicəsi davam etdirilir. Hazırda ana və oğlunun vəziyyəti qənaətbəxş qiymətləndirilir. Günün çox hissəsini kompüter və ya kağız arxasında oturaraq keçirən ofis işçilərinin xroniki yorğunluq, bel ağrıları və hipertoniyaya tutulma ehtimalı digər insanlara nisbətən daha yüksəkdir. Amerika Birləşmiş Ştatının Texas Universitetinin alimləri ofisdə işçilərin məhsuldarlığı və artan fəallığı üzrə 3 növ iş stansiyasının effektivliyini müqayisə edib. Məqalə müəllifləri işi əsasən oturaq vəziyyətdə olan böyük bir universitetin 61 əməkdaşının məlumatlarını təhlil edib. Tədqiqat iştirakçıları istifadə etdikləri iş sahəsinin növünə görə qruplara bölünüb. Tədqiqatçılar məhsuldarlığı ölçmək üçün ən azı 10 gün ərzində ofis kompüterlərinin istifadəsi haqqında məlumat toplamaq üçün xüsusi proqram təminatından istifadə edib. Məlum olub ki, vaxtaşırı və ya daimi olaraq ayaq üstə işləyən işçilər daha çox enerji sərf edir və özlərini daha yaxşı hiss edirlər. Bu deməkdir ki, ofis işinin bədənə mənfi təsirlərini alternativ iş yerlərinin köməyi ilə azalda bilərlər. Yeni klinikanın ürək damar cərrahiyyəsi şöbəsində icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin xidmətlər zərfi daxilində ilk dəfə ürək daxili törəmə və ürək damarında ciddi darlıq olan xəstənin əməliyyatı uğurla həyata keçirilib. Təngi nəfəsli şikayətləri ilə tibb müəssisəsinə müraciət edən 68 yaşlı pasientdə iri ölçülü ürək daxili törəmə və ürək damarının birində ciddi darlıq olduğu aşkarlanıb. Ürək damar cərrahiyyəsi şöbəsinin müdiri doktor Nicat Süleymanov və doktor Nihat Süleymanzadə tərəfindən həyata keçirilən əməliyyat zamanı mitral qapağın qarşısını bağlayan ürək daxili törəmə çıxarılaraq müşahidə olunan ciddi darlıq aorta koronar şuntalama əməliyyatı ilə aradan qaldırılıb, çıxarılan törəmə patohistoloji müayinəyə göndərilib. Stasionar şöbədə müalicə alan xəstə bir həftə sonra ambulator müalicə üçün evə yazılıb.
COVID-19 pandemiyasını geridə qoyan dünya, indi isə xərçəngi yoluxma hallarının artması səbəbindən xərçəng pandemiyasından danışır. Bu barədə mütəxəssis doktor Murad Kəsər danışıb. Xərçəng xəstəliyinə tutulma halları artıb və bu xərçəng pandemiyasına bənziyir. Müsbət tərəfi də odur ki, tətbiq edilən müalicədəki irəliləyişlər uğurlu nəticələr verir. Qeyd edək ki, 2020-ci ildə 20 milyon xərçəng diaqnozunun qoyulduğu açıqlanıb. Mütəxəssisin sözlərinə görə artım bu sürətlə davam edərsə, 2050-ci ildə bu rəqəmin 40 milyon olacağı proqnozlaşdırılır. Məlumatlığın artırılması, müntəzəm müayinələrin aparılması ilə itkiləri azaltmaq və müalicə sürətini artırmaq olar, deyə həkim vurğulayıb. Beynində Amerika Birləşmiş Ştatının Neuralink şirkətinin çipi olan ilk xəstə Nolan Arbo bildirib ki, düşüncəni idarə etməyə imkan verən implantın effektivliyi yüksəlir. Hazırda elektrodların cəmi 15% işləsə də, Nolan Arbo təcrübənin daha çox iş görə biləcəyini qeyd edib. O, ümid edir ki, gələcəkdə elektrodların 90-100%-ni işə salmaq mümkün olacaq. Xatırladaq ki, 30 yaşlı Arbo təxminən 8 il əvvəl suya tullanan zaman başından zərbə alaraq çiyinlərindən aşağı iflic olub. 2024-cü ilin yanvar ayının sonunda ona Neuralink cihazı implantasiyası edilib. Bu, onun orqanizmdən beyninə gedən saf kimi elektrodları olan qəbul edici kapsuldur. Yer kürəsində C1 səviyyəli geomaqnit qasırğası başlayıb. Qasırğanın bir neçə gün davam edəcəyi gözlənilir. İzmiran Kosmik Hava Proqnozları Mərkəzinin mütəxəssisi Maria Abuninaya C1 və digər səviyyəli maqnit qasırğalarının sağlamlığa necə təsir edə biləcəyindən danışıb. Ekspertin fikrincə, C1 minimum göstəricidir. Uzun müddətli statistikaya görə onlar orta hesabla həftədə bir dəfə baş verir. Əksər insanlar üçün bu səviyyəli fırtınalar diqqətdən kənarda qalır. Onlar heç bir şeyə təsir etmir, sağlamlığa zərər vermir. Qeyd edək ki, mütəxəssislər bu qasırğaların təsirini hiss edən həssas insanlara bir neçə məsləhət verir. Belə günlərdə meteo həssas insanlar baş ağrılarından əziyyət çəkir, oynaqların ağrımasından, qan təzyiqinin qeyri-sabitliyindən şikayətlənirlər. Sağlamlığınızı qorumaq üçün daha az əsəbi olmağa çalışmalı, spirt və siqareti dayandırmalı, daha çox su içməlisiniz. İşğaldan azad olunan ərazilərə böyük qayıdış proqramı çərçivəsində Səhiyyə Nazirliyinin akademik Cahangir Abdullayev adına Elmi Tədqiqat Kardiologiya İnstitutunun tibbi heyəti tərəfindən Ağdərə və Tərtər rayonlarında əhali üçün 2 günlük kardioloji müayinələr aparılıb. Tədbirin əsas məqsədi vətəndaşları ürək-damar sistemi xəstəliklərinin qarşısının alınması, miokard infarktı riskinin erkən aşkarlanması və müvafiq müalicələrin təyin edilməsidir. Tədbirin ilk günündə Ağdərə rayonunun Suqovuşan qəsəbəsi və Talış kəndində tibbi müayinələr təşkil olunub. Ətraflı təqdimatda çıxış edən Kardiologiya İnstitutunun direktoru Gülnaz Dadaşova ürək-damar xəstəlikləri müasir tibbin ən aktual məsələlərindən biri olduğunu diqqətə çatdırıb. İnstitutunun direktorunun sözlərinə görə ürək xəstəliyi və insult üçün ən əhəmiyyətli davranış risk faktorlarına qeyri-sağlam qidalanma, fiziki aktivlik səviyyəsinin aşağı olması, siqaret və alkoqol kimi zərərli vərdişlər aiddir. Eyni zamanda tədbirdə yerli əhaliyə ürək-damar xəstəlikləri və onların profilaktikası haqqında faydalı məlumatlar verilib, iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Növbəti gündə tibbi aksiya Tətər rayonunda davam edib. Tədbir zamanı şəhid və veteran ailələri üçün müayinələr, eyni zamanda rayon ictimaiyyəti üçün ürək sağlamlığı haqqında maarifləndirici tədbir təşkil olunub. Ümumilikdə 2 gün davam edən aksiya zamanı 300-dən artıq vətəndaş müayinələrdən keçirilib. Qeyd edək ki, Səhiyyə Nazirliyi tərəfindən işğaldan azad olunan digər ərazilərdə də davamlı olaraq maarifləndirici tədbirlərin və müayinə aksiyalarının keçirilməsi nəzərdə tutulub. Hindistanda 2 üzü, 4 qolu və 4 ayağı olan körpə doğulub. Məlumata görə, yeni doğulmuş körpə başqa inkişaf etməmiş bədənlə birləşib. Valideynlər doğuşdan əvvəl həkimə müraciət etmədiyi üçün dölün anomaliyasından xəbərsiz olub. Körpənin həyatda qalma ehtimalı aşağı idi və o, 5 saatdan sonra ürək tutmasından ölüb. Nadir rast gəlinən bu patologiyaya görə mütəxəssislər dəqiq diaqnoz qoya bilməyib. Qeyd edək ki, tibbdə birləşmiş əkizlərin meydana gəlməsinin səbəbinin
embrionların inkişafının pozulması və yumurtanın gec bölünməsi olduğu izah edilir. Risk qrupuna 40 yaşından yuxarı hamilə qadınlar və qohum ilə evli olanlar daxildir.